Üçbucaqlar birinci bölümə. Birinci suala baxaq. Üçbucaqların bucaqlarını müqayisə edin. Üçbucaqda böyük bucaq qarşısında böyük tərəf, kiçik bucaq qarşısında kiçik tərəf dayanır. Burada ən kiçik tərəf 5 olduğuna görə, 5-in qarşısında dayanan bucaq qam olduğuna görə ən kiçik bucaq da qam olacaq. Qamma kiçikdir betadan, o da kiçikdir alfadan. Qamma kiçikdir betadan, o da kiçikdir alfadan. Ev ayandı. Üçüncü suala baxaq. Tərəfləri 7 və 15 olan bərabər yanlı bucağın perimetrini tapın. Bərabər yanlı bucaq çəkək. Bax, yan tərəflər 7 ola bilməz. Niyə? Çünki üçbucaq bərabərsizliyi ödəmir. Üçbucaq bərabərsizliyinə görə üçbucağın bir tərəfinin uzunluğu digər ikisinin fərqinin modulundan böyük, cəmindən kiçik olmalıdır. Məsələn, burada 7-ni götürsək, bu 7 digər ikisinin fərqinin modulundan böyükdən balacana çıxanda modulda yazmağa ehtiyac yoxdur. Fərqinin modulundan böyük deyil. Düzdür, cəmindən kiçikdir, amma fərqinin modulundan böyük deyil. Üçbucaq bərabərsizliyi ödəmir. Ona görə deməli, yan tərəf 7 deyilmiş. Yan tərəf 15-dir. Yan tərəf 15-dir. Çünki yan tərəf 7 olanda üçbucaq bərabərsizliyi ödəmir. Perimetri istəyir. Perimetri də tərəflərin cəmidir. 15 plus 15 plus 7. 37. Davam edək 5-ci sualla. 5-ci sualda iki tərəfi 7.8 və 3.4 olan üçbucağın. Tutaq ki, belə bir üçbucaqdır. Bura 3.4-dür, burada 7.8-dir. Üçbucağın üçüncü tərəfinin ən böyük mümkün tam qiymətini tapın. Üçüncü tərəfdə olsun x. Üçbucaq bərabərsizliyinə görə üçbucağın hər bir tərəfinin uzunluğu digər ikisinin fərqinin modulundan böyük, cəmindən kiçik olmalıdır. Böyükdən balacana çıxanda modulda yazmağa ehtiyac yoxdur. 7.8 minus 3.4-dən böyük. 7.8 plus 3.4-dən kiçik olmalıdır. 7.8-dən 3.4 çıxsaq 4.4-dən böyük. 7.8 plus 3.4 11.2. Üçüncü tərəf x idi. Bu aradakı ən böyük qiymət, tam qiymət 11. Davam edək. 7-ci sual. Kör bucaqlı üç bucağın A, B və C tərəflərini müqayisə edin. Şəkildən görünür ki, bu bucaq kör bucaqdır. Təkcə görünüş olaraq şəkilə baxıb demək olmaz ki, bu bucaq kör bucaqdır. Bu bucağın kör bucaq olduğunu hardan bilirik? Üç bucağın ən çox bir dənə bucağı kör bucaq olardan. Məsələn, alfa 100 olsa, 100 dərəcə, bu da kör bucaq olsa, onda bu olar 200. Üç bucağın bucaqlarının cəmi 180-dir. Bu doğru olmaz. Deməli, bu alfa, bu 2 alfadırsa, bu bucaq kör bucaqdır. Şərtdə deyir ki, kör bucaqlı üç bucaqdır. Bu bucaqla bu bucaq kör bucaq ola bilmədiyinə görə, deməli, bu bucaq kör bucaqdır. Bu bucaq kör bucaqdırsa, deməli, ən böyük bucaq budur. Ən böyük bucaq budursa, ən böyük tərəfdə C-dir. Çünki böyük bucaq qarşısında böyük tərəf dayanır. Ən böyük tərəfdə C-dir. Ən kiçik tərəf A-dır. Niyə? Məlumdur ki, 2 alfa alfadan böyükdür. 2 alfa alfadan böyükdürsə, onda 2 alfanın qarşısındakı tərəf də alfanın qarşısındakı tərəfdən böyükdür. Onda A kiçikdir B-dən, A kiçikdir B-dən. Ən böyük bucaq bu olduğuna görə, onda ən böyük tərəfdə C-dir. B də kiçikdir C-dən. Düzgün cavab B variantı. Davam eləyək. Bucağın iki tərəfinin uzunluğu 2 və 5-dir. 2 və 5-dir. Bucaq perimetri üçün hansı münasibət doğrudur? Üç bucaq çəksək, üç bucaq çəksək. Tutaq ki, bura 2-dir, bura 5-dir. Üçüncü tərəfdə olsun x. Perimetri bilirik ki, tərəflərin cəmidir. 2 plus 5 plus x. X plus 7. Üç bucaq bərabərsizliyinə görə üç bucağın bir tərəfinin uzunluğu digər ikisinin fərqindən böyük, cəmindən kiçik olmalıdır. 3-dən böyükdür, 7-dən kiçikdir. 7-dən kiçikdir. Perimetri də x plus 7-yə bərabərdir. Perimetri almaq üçün burada uyğun olaraq hər birinin üzərinə 7 əlavə edirəm. 3 plus 7, kiçikdir x plus 7, 7 plus 7.
3 plus 7 10, x plus 7'nin əvəzinə nə yazacağım? X plus 7 nədir? P. P. C-də 14'dən. Perimetr üçün 10-14 aralığındakı bütün qiymətlər doğrudur. Düzgün cavab D variantı. Üçbucağın tərəfinin uzunluqlarının nisbəti 5 böl, 4 böl, 3 günüdür. Nisbət görəndə necə yazırdıq? 5 x, 4 x, x. Üçbucağın perimetri, indi bunlar tərəflər idi. Perimetr və tərəflərin cəminə bərabərdir. 5 x üstə gəl, 4 x üstə gəl, 3 x bərabərdir 48-ə. 12 x bərabərdir 48-ə, x də bərabərdir 4-ə. Kiçik tərəf məlumdur ki, 3 x-dir. X-in yerinə 4 yazsa, 3 x 4, 12. C variantı. 15-ci sual. 15-ci suala baxaq. Baxın, bu yuxarıdakı 3 bucağa diqqətlə baxsaq. Bu yuxarıdakı 3 bucağa. 3 bucağın AB tərəfini 2 verir. BC tərəfini 3 verir. X-in ala biləcəyi tam qiyməti tapın. Yuxarıdakı 3 bucaq üçün 3 bucaq bərabərsini tətbiq edəsəm, 3 minus 2-dən böyük 3-cü tərəf. 3 plus 2-dən kiçik olmalıdır. 1-dən böyük 5-dən kiçik olmalıdır. Bu aşağıdakı bu qırmızı rəngli 3 bucaq üçün, bu qırmızı rəngli 3 bucaq üçün 3 bucaq bərabərsini tətbiq edəcəm. AD tərəfin verib bizə 3, CD tərəfin verib bizə 6. Yenə 3 bucaq bərabərsliyinə görə bu 3-cü tərəf x, ikisinin fərqindən fərqinin modulundan böyük olmalıdır. Böyükdən balacana çıxanda modulda yazmağa ehtiyac yoxdur. Çünki müstəqil modulu özünə bərabərdir. Cəminin nəsə kiçik olmalıdır. 3-dən böyük, 9-dan kiçik olmalıdır. İndi x həm bu şərt ödəməlidir, həm də bu şərtdir. İndi belə məntiqlə baxıb tapmaq olar əlbəttə ki, həm bu aralıqda ki tam qiymət, həm bu aralıqdakı tam qiymət ikisini də ödəyən 4. 4. 4. Bunları məlum məsələdir ki, kəsişdirmək lazımdır ki, ortak əl tapasınız. 1, 3, 5, 9. 1-dən 5-ə, 3-dən 9-a. Ortak isə 3-dən 5-ə. Bu aradakı tam qiymət də 4-dür. 16-cı sualı da yazaq. Onun olsa da yazdı. AB 2-dir. Bura 2-dir. BC 4-dir. AD 4-dür, CD 8-dir. Yenə bu üç bucağı mavi rənglə göstərək. Üç bucaq bərabərsliyinə görə yenə bu üçüncü tərəf x, ikisinin fərqindən böyük olmalıdır. Cəmindən kiçik olmalıdır. 2-dən böyük, 6-dan kiçik. Bu aşağıdakı üç bucaq, bu qırmızı rəngli üç bucaq. Bu qırmızı rəngli üç bucaq. Yenə burada üçüncü tərəf x-dir, bu x. İkisinin fərqindən böyük olmalıdır, cəmindən kiçik olmalıdır. 4-dən böyük, 12-dən kiçik olmalıdır. İndi x həm bu şərti ödəməlidir, həm bu şərti ödəməlidir. Bu aradakı tam qiymət məlum məsələdir ki, 5-dir. Həm bunu ödəyən, həm bunu ödəyən 5-dir. Yenə bunları kəsişdirsəz, x 4-dən 6 aralığında qiymətlər alacaq. Belə davam edək. 17-ci sual. 17-ci sualda alfa betadan böyükdür, beta da gammadan böyükdür. Alfa betadan böyükdürsə alfanın qarşısındakı tərəf də betanın qarşısındakı tərəf B-dən böyük olmalıdır. Beta gammadan böyükdürsə betanın qarşısındakı tərəf B-də, qammanın qarşısındakı tərəf C-dən böyük olmalıdır. A minus C plus C minus B minus modulda B minus A ifadəsini sadələşdirin. Deyirik ki, müsbət ədədin modulu özünə bərabərdir. Mənfi ədədin moduldan əksi çıxır. A C-dən böyüdürsə, modulun daxilindəki ifadənin işarəsini araşdırmalıdır. Əgər modulun daxilindəki ifadə müsbətdirsə özü çıxacaq, mənfidirsə əksi çıxacaq. A C-dən böyükdür. Məsələn, deyəlim ki, A 7-dir, C 3-dir. 7-dən 3 çıxsaq, 4 müsbətdir. Bu modulun daxilindəki ifadə müsbətdir. İkinci modulun daxilindəki ifadəni araşdıraq. B C-dən böyükdür. Məsələn, deyəlim ki, B 2-dir, C-də 1-dir.
Birdən ikini tutsa mənfi. Modulun daxilindəki ifadə mənfidir. Onda əksi çıxacaq. Üçüncü modulun daxilindəki ifadənin işarəsini araşdıraq. B minusa A, B-dən böyükdür. A, B-dən böyükdür. Misalan, A 4-dür, B də 2-dir. 2-dən 4 çıxsa bu mənfi. Modulun daxilindəki ifadə mənfidir. Əksi çıxacaq. Birinci moduldan A minus C özü çıxacaq. Modulun daxilindəki ifadə mənfidirsə, onun moduldan əksi çıxır. B minus C. Üçüncü modulun daxilindəki ifadə mənfidir. Onun da moduldan əksi çıxmalıdır. Mənfi ədədin modulu onun əksinə bərabərdir. Amma bunu mötərəzidə saxlayıram, çünki qarşıda mənfi var. A minus B kimi çıxacaq buradan. Modulun daxilindəki ifadə mənfidirsə, moduldan əksi çıxır. A minus C plus B minus C mötərəzənin qarşısındakı mənfi varsa, mötərəzəni atanda mötərəzənin daxilindəki ifadələrin işarəsi dəyişir. Mənfi A plus B. A-lar islah olunur. Bir dənə B, bir dənə B oldu. 2 dənə B. Mənfi C, mənfi C. Minus 2C. 2B minus 2C. 17-də düzgün cavab B variantı. 18-i də yazar 18-ə. Yenə beta, beta, beta. Alfadan böyüdü, o da böyüdü, qalmadı. Onda beta'nın qarşısındakı tərəf B. Alfanın qarşısındakı tərəf A'dan böyüdü. Alfa qalmadan böyüdüsə, alfanın qarşısındakı tərəf də A, qalmanın qarşısındakı tərəf C'dən böyüdü. B minus C modulda, plus modulda C minus A, minus modulda B minus A. Modulun daxilindəki ifadənin işarəsini bilməliyik. B minus C. B, C'dən böyüdü. Misal, B 8-dir, bu da 2. 8 çıxı 2, 6. Modulun daxilindəki ifadə müsbətdir. Müsbət ədədin modulu, müsbət ədədin modulu özünə bərabərdir. Bərabərdir B minus C-yə. C minus A. A, C'dən böyüdü. Misal, A 5-dir, C-də 2-dir. 2-dən 5 çıxsa mənfi. Modulun daxilindəki ifadə mənfidir. Mənfinin əksi çıxır moduldan A minus C. B minus A. B A'dan böyüdür. Misal, B 4-dir, bu da 3-dir. Bəli, bu da müsbətdir. Müsbətdirsə özü çıxır. Amma qarşıdan mənfi var deyə mötərəzidə saxlayıram. B minus C plus A minus C. Mötərəzəni atanda qarşısında mənfi varsa, mötərəzənin daxilindəki hər bir ifadənin işarəsi əksinə dəyişir. Buradan islahlar B-lər gedər. 2A minus 2C qalar. 2A minus 2C. Doğru cavab C variantı. 19. Bərabər yanlı üstcan iki tərəfinə görə uyğunluğun müəyyən edir. Üstcaqdır. Bərabər yanlı üstcaqdır. Bərabər yanlı tutacaqdır. İki tərəfə görə uyğunluğu müəyyən edin. Baxaq. İndi bura 8 olsa, tutaq ki, deyəlim ki, bura 8-dir, oturacaq 17-dir. Bərabər yanlı tutacaqdır da. Bərabər yanlı tutacaqdır. Yan tərəf 8 olsa, baxaq görə 3 bucaq bərabər istəyir, ödənirmi? Bilirik ki, 3 bucağın hər bir tərəfinin uzunluğu, ikisinin fərqini modulunun böyük cəmini eksik olmalı. Tutaq ki 17. Bu ikisinin fərqindən böyüdür, bəli. Amma cəmindən kiçik deyil. Baxın 17. 16-dan kiçik deyil. 3 bucaq bərabərdir, ödənmir. Onda deməli. Yan tərəf 17 imiş. Oturacaq 8 imiş. Bizdən də perimetr istəyir. Birinci sualda perimetr 17 plus 17 plus 8. O da eləyər 42. Eyni qaydada digərlərində araşdırarsınız. 1-ə B uyğun gəldi. 1-ə B uyğun gəldi. Baxaq 20-ci suala. 7, 10 tərəflər var. 3-cü tərəf məlum deyil. Yenə 3 bucaq bərabər istəyinə tətbiq edəyərik. Çünki x-in ala biləcəyi ən böyük tam qiymətli tapın deyil. Görək, x hansı aralarda qiymətlər alır. 3 bucaq bərabər istəyinə görə x plus 3 ikisinin fərqindən böyüyü cəmindən kiçik olmalıdır.
3, x plus 3, 17. İndi x'in ala biləcəyi qiymətləri soruşur da. X'i tapmaq üçün hər birindən uyğun olaraq 3 çıxırım. Buradakı plus 3'ü yox alayım da x'i tapın. 3'dən 3 çıxsaq 0, x plus 3'dən bir başa yazdım ya, yaxşı 3 minus 3. Kiçikdir x plus 3 minus 3, 17 minus 3. 0, 3'dər islah olundu, x 14. Bu aradaki ən böyük tam qiymət 3. Baxaq 22-ci suala, baxaq 22-ci suala. Tutan perimetri 26'dan kiçikdir. Perimetri 26'dan kiçikdir. 22-ci sualla davam edək. Tutan perimetri 26'dan kiçikdirsə, perimetri 26'dan kiçikdir. P kiçikdir 26'dan. Deyir ki, x'in mümkün olan natural qiymətlərinin cəmini tapın. Perimetr tərəflərin cəmidir də. 2x topla x minus 1 plus x topla 5 perimetri 26'dan kiçikdir. Tərəfləri toplayıb 26'dan kiçik götürdüm. 2x topla x 3x üstə gəl x oldu 4x. Mənfi 1 plus 5 plus 4 kiçikdir 26'dan. 4x kiçikdir 22'dən. Hər tərəfi 4'də bölsə x kiçikdir 5'dən 14'dən. 5.4'dan kiçik olan natural ədədlər 1, 2, 3, 4, 5. İndi burada diqqətli olmalıyıq. Baxaq görə indi x bu qiymətləri alanda 3 bucaq bərabərsizliyi ödənir mi? 1 olsa, 1 olsa, məsələn 1 olsa, 1 olsa 1 yerinə yazsam burada 0. 1 ola bilməz. Çünki tərəf 0 oldu. Tərəf də 0 ola bilməz. Deməli 1 olmur. 2-ni yerinə yazsaq. 2-ni yerinə yazanda 2 minus 1, 1. 1 bölü 2, 2. 2 plus 5, 7. İndi baxaq görək. 2-ni yerinə yazanda 2 bölü 2, üzrlü sayın 4. Həh. 4. 4. İndi baxaq görək. X 2 olanda üçbucaq bərabərsizliyi ödənir mi burada? Üçbucaq bərabərsizliyinə görə hər bir tərəfin uzunluğu digər ikisinin fərqinin modulundan böyük cəminə kiçik olmalıdır. Məsələn, mən burada 4-ü götürürəm. Bu 4 ikisinin fərqinin modulundan böyüyü. Böyükdən balacağını sanırım, modulda yazmama ehtiyac yoxdur. Cəmindən kiçik olmalıdır. 6 kiçikdir 4, kiçikdir 8. Göründüyü kimi 6 4-dən kiçik deyil. Bucaq bərabərsizliyi ödənmədi. Deməli, x2 ola bilməz. Deməli, x2 ola bilməz. X2 ola bilməz. X3 olsa, X3 olsa, baxaq görə X3 olsa ödənir mi? X3 olsa, bura olacaq 2, bura olacaq 6, bura da olacaq 8. Yenə üst bucaq bərabərsizliyin ödənib ödənmədiyini yoxlayaq. Məsələn, burada 2-ni götürək. 2-ni götürək. 8 6-dan böyük 2. Cəmindən kiçik olmalıdır. Yenə üç bucaq bərabərsizliyi ödənmədi. Yenə üç bucaq bərabərsizliyi ödənmədi. Çünki 2 2-dən kiçik deyil. Deməli, x 3 də ola bilməz. 3 də 7. x 4 olsa 3, 8, 9. Məsələn, bu dəfə 9-u götürək. İndi bu 9 ikisinin fərqinin modulundan böyük olmalıdır, cəmindən kiçik olmalıdır. Doğrudan da 9 fərqinin modulundan böyük, cəmindən də kiçikdir. 4 ədəd isə 5 ödəyəcək məlum məsələdir. Bunda x-in ala biləcəyi mümkün qiymətlər 4 ilə 5, 4 ilə 5-in cəmi 9. Bunu bir-bir qoyub yoxlamaqdansa belə də yazmaq olardı. İndi üçbucaq bərabərsizliyi necə idi? Hər bir tərəfin uzunluğu digər ikisinin fərqinin modulundan böyük, cəmindən kiçik. Bax, burada mən 2x-i götürürəm. Bu 2x ikisinin fərqinin modulundan. Fərqinin modulundan minus x minus 1 böyük, böyük. Fərqinin modulundan böyük 2x. Cəmindən isə nə olmalıdır? Cəmindən isə nə olmalıdır ikisinin? Kiçik olmalıdır. İndi burada modun daxilindəki ifadəni sadələşdirsək burada nə qalır? X-lar gedir mötərəzənin axsanda
5 topla 1, 6. 6. 6. 6 çiziydi 2x'dan. Burada da x topla x 2x. 2x 5 minus 1, 4. 1 plus 4. Bu bərabərsizlikləri ayrı-ayrı həll eləmək lazımdır bu iki bərabərsizlik. İndi 2x böyüdü 6-dan, 2x böyüdü 6-dan. X böyüdü 3-dən. Bir də, bir də belə, daha doğrusu belə həll eləmək lazımdır. Bu ikisi, bəli, bu ikisi, bu ikisi. Və bu ikisini həll eləmək lazımdır. İndi 2x böyüdü 6-dan. X də böyükdə 3-dən. Burada 2x kiçikdir, 2x plus 4-dən. 2x-i sola keçirsəm, bu həmişə ödənir. 0 kiçikdir, 4-dən. Bəli, həmişə ödənir. İndi x 3-dən böyük olmalıdır. Deməli, x-in ala biləcəyi qiymətlər 3-dən böyük olmalıdır. Bir də verilən şərtə əsasən, x-in 5.14-dən kiçik olduğunu tapmalıdır. İndi 3-dən böyük, 5.14-dən kiçik tam qiymətlər 4-5, 4-5-in cəmi 9. Bunun üçün də mütləq şəkildə bərabərsizlik bilmək lazımdır. Belə. 23-cü sual eynisidir, amma gəlin yazar, biraz çətindir. Perimetr kiçikdir nədən? 21-dən. Perimetr tərəflərin cəmidir. X minus 1, üstə gəl 2, x, üstə gəl x, üstə gəl 4, kiçikdir 21-dən. 4x üstə gəl 3, kiçikdir 21-dən. 4x kiçikdir 18-dən. Hər tərəfi 4-də bölsə, x kiçikdir 4.5-dən. 4.5-dən kiçik natural ədədlər 1, 2, 3, 4. Yenə x bu qiymətləri alanda, x bu qiymətləri olanda yoxlayaq. Uzaq bərabər istəyir ödənir, yoxsa yox. 1 olsa tərəf 0 olur, olmaz. 1 olsa olmaz. 2 olsa 1, 2, 2 olsa 1, 4, 6. Yenə 3 buzaq bərabər istəyir yoxlayaq. Məsələn, 1. Bu ikisinin fərqinin modulunun böyük cəmindən kiçik olmalıdır. 2-dən 1 böyük deyil. 3 buzaq bərabər istəyir ödənmədi. Deməli, x 2 ola bilməz. X 3 olsa, 2, 6, 3 topla 4, 7. 7. Məsələn, hər hansı bir tərəfi götürüb yoxlaya bilərsiniz, fərqi yoxdur. 7-ni götürək, 7 bu ikisinin fərqinin modulundan böyük, cəminin kiçik olmalıdır. Modulda yazmıram, çünki böyükdən kiçik çıxdığında, çünki mütləq ədədin modulu özünə bərabər 4, 7, 8. Bəli, ödəndi. 3 ödədirsə, məlumdur ki, 4 ödəyəcək. İkisini ala biləcəyin mümkün qiymətlər 3, 4. Bəlində cəmi 7. 7. Amma burada qeyd edib ki, cavabınızı izah edin. Belə bir-bir yoxlamaqdansa yenə bıçaq bərabərsizliyini tətbiq edib yazmaq yaxşıdır. Amma bu da biraz çətindir. Bıçaq bərabərsizliyini belə yazardı adam. Məsələn, 2x-i götürərdim. Nə 2x-i götürürəm mən burada? Onu da deyim, ortada nə 2x-i götürürəm? X minus 1-i götürsəm, burada digər ikisinin fərqindən fərqinin modulundan böyük olmalıdır axı bu x minus 1. Burada modulda x qalacaq, modul bərabərsizdir. O da biraz uzanayacaq. Burada 2x-i götürəndə bundan bunu çıxanda burada x-lar yox olur da. Ona görə rahat olur. İşimiz rahat olsun deyə mən 2x-i götürürəm. 2x bu ikisinin fərqinin modulundan minus 2x plus 1 böyük olmalıdır. Cəmindən kiçik olmalıdır. X minus 1 topla 2x topla 4-dən də kiçik olmalıdır. Burada nə qalır? 5-dən 5-dən böyükdür 2x 2x plus 4-dən kiçikdir. Məlumdur ki, bu həmişə ödənəcəkdir. Çünki 2x 2x-in üzərinə də 4 əlavə eləyəndə bax bu 2x-in üzərinə 4 əlavə eləyəndə 2x 2x plus 4-dən həmişə kiçik olacaqdır. Qaldı bu. 2x böyük olmalıdır 5-dən. Hər tərəf 2-yə qoysam x böyük olmalıdır 2.5-dən. Verilən şərtə görə də x-in 4.5-dən kiçik olduğunu tapmaq şərtidir. 2.5-dən böyük 4.5-dən kiçik natural ədədlər 3-dən 4-dür. 3-dən 4-dür toplasaq 7.
Belə bir sual. Oturacağı 17 olan bərabər yanlı 3 bıçağın yan tərəfinin ala biləcəyi ən kiçik tam qiyməti tapın. Oturacağı 17-dir, yan tərəflərdə olsun xx. Yenə 3 bıçaq bərabərliyini tətbiq edirik. Bu 17 bu ikisinin fərqinin böyük olmalıdır, cəmindən kiçik olmalıdır. 0-dan 17 məlumdur ki, böyükdür. İndi bu bərabərliyi həll etsək 0-dan böyükdür 17 məlumdur. İndi 2x böyükdür 17 bərabərliyi həll etsək hər tərəfi 2-yə bölsək x böyükdür 8.5-dən. 8.5-dən böyük ən kiçik tam qiymət 9. 24-də doğru cavab 9. Eyni sabit uzunluqda olan düzxətli su kanalının bir tərəfini və iki gözətçi məntəqəsi, digər tərəfində isə bir gözətçi məntəqəsi mövcuddur. A və C arasındakı məsafə. A və C arasındakı məsafə verib bizə nə qədər? 20. Bax, bu məsafəni verib bizə 20. B və C arasındakı məsafəni nəsə verib bizə? 24. İndi deyir ki, A və B məntəqələri arasındakı məsafənin tam ədəd olduğunu bilərik. A və B məntəqələri arasındakı məsafədə olsun x. A, B məsafəsinin ən böyük qiymətini tapın. 3 cav bərabərsliyini tətbiq edəyərik yenə. 3 cav bərabərsliyinə görə x ikisinin fərqinin modulundan böyük olmalıdır. Böyükdən balacana çıxdım. Cəmindən kiçik olmalıdır. 4-dən böyük, 44-dən kiçik. Bu aradakı da ən böyük qiymət aradakı ona baxırdım elə tam ədəd deyilmi? Bəli, tam ədəd deyil. Bu aradakı ən böyük tam ədəd 43. Eynisidir yenə 3 bıçaq bərabərliyini tətbiq edəcəksiniz. Baxaq 28-ə. AB 8-dir, AB 8-dir, BC 14-dir. Bu şəkildən heç oxşamasa da. Bucaq B, bucaq A-dan böyükdür. Bucaq B olsun beta, bucaq A olsun alfa. Beta-nın qarşısındakı tərəfdə olsun x. Beta alfa-dan böyükdür. Beta alfa-dan böyükdürsə, beta-nın qarşısındakı tərəf x-də nədən böyükdür? Alfa-nın qarşısındakı tərəf 14-dən böyükdür. İndi AC tərəfinin ala biləcəyi ən böyük və ən kiçik tam qiymətlərin cəmini tapın deyir. Yenə 3 bucaq bərabərliyini tətbiq edəyərik. 3 bucaq bərabərliyinə görə x ikisinin fərqindən böyük cəmindən kiçik olmalıdır. 6-dan böyük 22-dən kiçik. İndi x həm bu şərti ödəməlidir, həm də bu şərti. Bunları kəsişdirməliyik. Kəsişdirəndə də x 14-dən böyük 22-dən kiçik olacaq. Bunları kəsişdirəndə 14-dən böyük 22-dən kiçik. Bu aradakı ən böyük tam qiymət 21, ən kiçik tam qiymət isə 15. Qəti şəkildə 7 götürmək olmaz. 7 götürsə 7 14-dən böyük deyil. Şagirdlər çox vaxt səhvən bu aradakı ən kiçik tam qiyməti 7 götürür. Axı, bizə əvvəlcədən şərt vermişdi. Beta alfadan böyükdür. B bucağı A bucağından böyükdür. B bucağı A bucağından böyükdürsə, B bucağının qarşısındakı tərəf x də A bucağının qarşısındakı tərəf 14-dən böyükdür. 14-dən böyük ən kiçik tam qiymət 15. 3 bucağı bərabərliyinə görə də 6-dan böyük x 22-dən kiçik olmalıdır. Bu aradakı ən böyük tam qiymət də 21. Bunların cəmi 36. Növbəti sual 29-cu suala baxaq. AB 7-dir, BC 15-dir. Burada olsun x. Yenə yazıb ki, bucaq B beta olsun. Bucaq B beta olsun. Bucaq A da alfa olsun. Beta alfadan böyükdür. Onu deməli, bucaq B-nin qarşısındakı tərəf x-də, bucaq A-nın qarşısındakı tərəf 15-dən böyükdür. AC tərəfinin ala biləcəyi ən böyük və ən kiçik tam qiyməti görmək üçün 3 bucaq bərabərliyini yazırıq. X
15 minus 7'den büyük, 15 kilosu 7'den küçük olmalı. 8'den büyük, 22'den küçük olmalı. X həm bu şərti, həm bu şərti ödəməlidir. Deməli, ortak həll axtarırlar. İkisini də ödəyən, bunları kəsişdirsəz, baxın, dedoxunda bunları kəsişdirsəz, 8, 15, 22. 8'dan 22, 15'dan büyük, yani 15'dan müsbət sonuçta var. Kəsişmə oldu 15 ile 22 aralıq. 15 ile 22. Bu aralıqdaki en büyük, en kiçik tam qiymət 16, en büyük tam qiymət 21. 16 topla 21, 37.